Gəlin eləyə ki, hər bir kəs bu gözəl günümüzdən gözəl əhval ruhi ilə ayrılsın. Bugünkü bu gözəl günümüzün sevincindən hər bir kəsə pay düşsün. Bəli, bu gözəl məclisimizə biz gözəl bir aşığımızı da dəvət eləmişik. Aşıq Rıza qardaşımı. Mən Aşıq Rıza qardaşımdan çox xahiş edirəm. Meydana buyursun. Aşıq sənəti bizə 6-cı əsrdən Dədə Qorquddan yadigardır. Ancaq ədəbiyyatımızda 13-cü əsr Ozan İbrahim'in şiirleri ilə ədəbiyyatımız başlanıb. Şəkillənmə dövrün mənim öz fikrimdir. 18-ci əsr Aşıq Alı, Aşıq Ələsgərin zamanından başlayıb. Mən çox xahiş edirəm, Aşıq Rıza qardaşım, zəhmət olsa bir bura buyur. Aşıq Alı yazırdı ki, elə müəmmadır aşıq sənəti, dörd isimdə bir hikməti dərindir. Şairdir, məzəkar, sazan, xoş avaz, cəm eylə dördünü bəhrə dərindir. 72 dildir bir parça taxta, o ustad əlində dolanmaz saxta, gah başda gəzər, gah da ayaqda, eylə qəm evini dərbədərindir. İşq olsun aşığımıza, buyursun. Vasif müəllim, çox sağ ol, təşəkkür edirəm. Allah sizi var eləsin, həmişə belə gözəl toy məclislərində görüşək inşallah. Hər vaxtınız xeyir olsun. Çox hörmətli qonaqlar, istəkli dostlar, qohumlar, qonşular. Əziz ülgüc cəmaatı, salam Allah salamıdır. Salam Allah kəlamıdır. Salam Allahın adıdır. Bu gözəl günə, bu dəyəri günə təklif buyuran bütün qonaqları, qohumları, ülgüc cəmaatın səmimi qəlbdən salamlayıram. Allah bu elə bu obaya həmişə toy qismət eləsin. İmran bəyi təbrik edirəm. Aslan Aslan müəllim, gözləriniz aydın olsun. Bu ocağa gətirdiyiniz gəlinin ayağı səhəli olsun, ayağı düşərli olsun. Sizin evinizə, sizin ocağınıza ruzu gətirsin, bərəkət gətirsin inşallah. Dəyərli musiqiçilərimizi salamlayıram. Elmar Qədimov başda olmaqla xanım müğənnilərimiz xoş gəliblər, sizi salamlayıram. Keçən il bugünkü günü müharibə sona çatır. 3000 şəhid verdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bu toyun da bu vaxta qalmasının şəhidlərimizin ilin gözləmək idi ki, şəhidlərimizin ili çıxandan sonra bu məclisi olsun. Aslan müəllimə də təşəkkür edirəm ki, bugünkü günü gözlədi, şəhidlərimizin ilindən sonra bu toy elədi. Allah mübarək eləsin, yer üçün noş olsun. Müəllim bir yaxda dedi ki, Şirvan şikəstəsi olacaq. Mən bir dənə peşli olan asılı şey deyim inşallah. Elmar Qədimovlan bir yerdə Şirvan şikəstəsi oxuyacağım. Gərək olmayasan ağlı möhtacı, olsan bu dünyada əziyyətin var. Qaldırsan yıxılanı, doydursan acı sana, san Kəbəyə ziyarətin var. Qoç yedilər bu dünyada var olsun. Hər biri könüldən xəbərdar olsun. Ağalar ağası sənə yar olsun. Bəndə duasından nəmin nətin var. Nə qədər yığılsa söndürməz yağı, bir kəsin tanrıdan yana çırağı. Başını uzat ut, xal tanrı tağı, ellərin içində üçün hörmətim var. Allah elimizi, cəmaatımızı var eləsin. Sən əsmən həmişə el dolandırıb. Nə varsa bana, nəsiz varsa.
Deyirəm ayaqlar bürütən alım uzundu sağ əlimdən
Müslüman Zeyrem ol yeşdan xeyri bəhrin görməsin Anamən fağrımla nəsmazların can eyləy Neyləy, neyləy ədərdin al Dıqım ədərdin al Dıqım ədərdin al Dıqım Canan elinden oyandım yuxudan sabahların Bir cavab ey almadım yarın dilinden Bir cavab ey almadım yarın dilinden Görme açılmasın, görme açılmasın bu sabahlar ya Mana, mana, mana Abele meyhaneler kuruldu meyüsün We'll be right back.
gülşendeyim, gel gör ne halim var benim. Bülbülüm gülşendeyim, gel gör ne halim var benim. Bir gülüden ayak ben dolma halim var benim. Ben bu eşk aleminden ne zeyen çekim semreyeyim. Ben bu eşk aleminden ne zeyen çekim semreyeyim. Rüzgarım koy qaransın o qara zülfün kimi. Fəxr edib sənsiz desəm cahım canım var mənim. Aydanım, aydanım, aydanım. Alım səni sinəm üstdən dillən ay zalım, ay zalım. Alım səni sinəm üstdən. Yaşıl düzler, mehribanlısı demaram, mehribanlısı
yaxın gönlüm varam, gəlmi yaxın gönlüm varam, gəlmi yaxın gönlüm varam. Aşıq Ozan sənətin sənənizdə yaşatdığına görə bu gözəl günümüzdə mən Azər qardaşımın adını qeyd eləməsəm olmaz, ritm ustası Almaniya, Amerika, Fransanı öz gözəl musiqi aləti ilə gəzib təbliğ eləyən gözəl sənətkarlarımızla Rafael qardaşımın da təqdimata ehtiyacı yoxdur. Bütün il, oba, bütün Azərbaycan, bütün Türk dünyası onu tanıyır. Eşq olsun.